Sabahınız xeyir olsun, hörmətli izləyicilər. Dekabr ayının 27-sində Ordubad rayonunun Sabirkənd kəndindən bu görüntülər. Qarşımda Gilan çayı sahilindən ayrılmış bir kanaldır. Yaycı kəndinə gedir. Qış olmağına baxmayaraq kanalın suyu da gürdü. Buz bağlamayıb həm də yaz ayında daha çox olur. Uşaqlar üçün təhlükəlidir. Kanala düşsələr çay qədər suyu olur, apara bilər. Bəlkə də hələ neçə dəfə uşaqlar düşüb xilas edibdilər. Eşitmişəm elə bir hadisə. Qarşıda yeni tikilmiş müasir həkim ambulatoriya məntəqəsi. Ondan eyni sırada Sabirkənd inzibati ərazi üzrə nümayəndəlik. Muxtar Respublikanın bütün kəndlərində gözəl yaraşıqlı dövlət binaları, məktəblər, marketlər tikilib. Bəlkə də elə bir kənd qalmayıb ki, köhnə məktəb fəaliyyət göstərsin. Hansı kəndə getmişəm, özüm müşahidə eləmişəm. Hamısında binalar müasir, yeni avadanlıqlarla təhsis olunmuş. Müasir infrastruktur, istilik sistemi inkişaf eləmiş dövlətlərdə nə varsa bizdə də onlardan var. Hava bugün soyuqdur, asfalt da donmuşdu, gün düşəndən sonra əriyib. Qar olmasa da aşağı aran kətlərində soyuğu boldu. Bugün də videomuzda Ayhan da var. Ayhan, qorxmursan düşərsən kanala apararsın? Yoxsa üzmək var xayinsan? Qarşıda təpədə də son zamanlar tikilmiş məscid var. Sabirkənd bələdiyyəsi də eyni binada yerləşir. İnzibati ərazi idarəsi üzrə nümayəndəliyin binasında.